İndisə yeni bir məlumat var. Həmin məlumatı təqdim etmək istəyirik. Bakıda inşaat materialları bazarında baş vermiş yanğınla bağlı cinayət işi başlanılıb. Bu barədə Baş Prokurorluq və Fövqəladə Hallar Nazirliyi birgə məlumat yayıb. Qeyd olunub ki, noyabrın 23-də paytaxtın Nərimanov rayonu Dərnəgül şosesində yerləşən Bakı Şəhəri Ticarət və Xidmət Departamentinin yeraltı keçidlər üzrə ticarət birliyinin mülkiyyətində olmaqla icarəyə verilmiş ticarət mərkəzinin ərazisində yanğın baş verməsi barədə daxil olmuş məlumat əsasında dərhal Fövqəladə Hallar Nazirliyinin qüvvələri hadisə yerinə cəlb olunub və hadisə nəticəsində ayrı-ayrı sahibkarlara məxsus ticarət obyektlərinin içərisindəki müxtəlif çeşidli taxta şalban mallar yanğının təsirinə məruz qalıb. Bundan başqa hadisə zamanı 1962-ci il təvəllüdlü sahibkar Razi Qasımovun vəfat etməsi də müəyyən olunub. Hadisə yerinə xüsusi texniki vasitələr və canlı qüvvə cəlb edilməklə yanğının söndürülməsi istiqamətində operativ və təxirə salınmaz tədbirlər davam etdirilir. Fakta görə Fövqəladə Hallar Nazirliyinin Əməliyyat İstintaq İdarəsində Cinayət Məcəlləsinin 225.2-ci maddəsi ilə cinayət işi başlanılıb, yanğın təhlükəsizliyi qaydalarını pozma maddəsidir bu. Yanğının səbəbini və dəymiş ziyanın həcmini müəyyən edilməsi üçün iş üzrə məhkəmə yanğın texniki və əmtəyşünaslıq ekspertizaları, həmçinin Razi Qasımovun ölüm səbəbinin müəyyən edilməsi üçün məhkəmə tibbi ekspertiza təyin olunub. Yanğın söndürüldükdən sonra hadisənin baş vermə səbəbləri və dəymiş ziyanın müəyyənləşdirilməsi üzrə istintaq hərəkətləri də həyata keçiriləcək deyilir. Hazırda zəruri istintaq əməliyyat tədbirləri də davam etdirilir. Əlbəttə ki, sahibkarlara bir sıra ziyan dəyib ki, bununla bağlı araşdırma aparılacaq deyilir. Amma biz istəyərdik ki, elə Mədinə də buna dair əlbəttə ki, ekspertdən bəzi nüansları öyrənsin. Mədinə, işdəyik sənə, hər vaxtın xeyri olsun. Salam Mədinə. Salam, hər vaxtınız xeyir olsun Çinarə və Elbrus, xoş gördük hər birinizi. Bir daha bəli, səhər saatlarından etibarən məlum olduğu kimi Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən Ziya Bünyadov prospektində Dərnəgül Taxta Bazarındakı yanğının söndürülməsi istiqamətində işlər davam etdirilir və nəzarət altına alındığı da açıqlandı. Elə bu istiqamətdə nəzərə alsaq ki, səhər saatlarından artıq yanğın davam edir və xeyli sayda elə hadisə nəticəsində müxtəlif sahibkarlara aid fərqli obyektlərdə tikinti mallarına xeyli sayda ziyan dəyib və geniş miqyas aldığını da nəzərə alsaq, yanğının 4000 kvadrat metri əhatə etdi yanğın və buna görə də xeyli sayda tikinti materialları yanğından çıxarıla bilmədi. Elə bu istiqamətdə danışacağıq ki, düzdür, ilkin məlumatlarda hələ də açıqlanmayıb ki, nə qədər tikinti materiallarına ziyan dəyib, ancaq qeyd etdiyimiz kimi yanğının geniş ərazisini əhatə etməsi bir daha onu göstərir ki, xeyli sayda tikinti materiallarına ziyan dəyib. Və bu istiqamətdə hazırda yanımda qonağım var, sığorta eksperti İlkin İbrahimov. Bu istiqamətdə danışacağıq ki, nə qədər, belə desək, mala ziyan dəyib ki, onlar, belə deyək, kompensasiya ödənəcəkmi dəymiş ziyan barədə. Hər vaxtınız xeyir olsun İlkin bəy. Dəymiş zərərlə bağlı sahibkarlara kompensasiya ödənəcəkmi? İlk öncə biz baxmalıyıq ki, əvvəlki yanğınlarla bağlı da burada sənədin olub-olmamasından bağlı. Adətən belə tikinti materialları bazarlarında sənədlərlə bağlı problemlər baş verir. Əgər burada biz götürsək, yəni pozitiv tərəfini götürsək ki, burada sənədlər var, sənədlər olsa və sənədlər olduqdan sonra da sığortalanmış olsa, sığorta kompensasiyası sığorta şirkətləri tərəfindən ödənəcəkdir. Yox, əgər burada əvvəlki kimi, yanğınlardakı kimi gördüyümüz sənəd olmadığına görə və Fövqəladə Hallar Nazirliyinin yanğın təhlükəsizlik qaydaları aktı müəyyən olunmadığına görə, onda o zaman sığorta kompensasiyası olmayacaq, ya bu vətəndaşlar tərəfindən, sahibkarlar tərəfindən qarşılanacaq, ya da hansısa qaydada sahibkar, yəni ümumi sahibkar ki, hansı ki, orada xırda yerləri vətəndaşlara icarəyə verib, o adamdan kompensasiya tələb edəcəklər. Aydındır. Sahibkarlara ümumilikdə necə bir kömək göstərilməlidir bu müddət ərzində?
Ölkəmizdə qanunvericiliyi daşınmaz əmlakın icbari sığortası, daşınmaz əmlakın istismarı ilə bağlı mülki məsuliyyətin icbari sığortası və daşınar əmlakın, yəni tikinti maddi daşınar əmlakın könüllü sığortası növündə sığorta məhsulları müəyyən etmişdi. Qanunvericilik birbaşa olaraq bu hallarla yanaşı, yəni məcburiyyət tədbiri varsa, onda o zaman demək dövlət tərəfindən sığorta kompensasiyasının olması qanuni yoxdur. Yəni hüquqi baxımdan yoxdur. Lakin o digər tərəfdən, yəni əvvəlki təcrübələr göstərir ki, bununla bağlı dövlət həmişə öz hansısa köməkliklərini edib. İndi bilmirik burada artıq dövlətin özünün könüllü mövqeyi olacaq ki, burada könüllü surətdə yardım edəcək və yaxud da yardım etməyəcək. Çox sağ olun, təşəkkür edirəm. Ətraflı məlumata görə Bəli Çinarə və Elbrus çalışdıq ki, sığorta eksperti ilə birgə dəymiş ziyan barədə sahibkarlara necə dəstək olunacaq, kompensasiya ödənəcəkmi bu istiqamətdə detalları diqqətinizə çatdıraq. Hələ götürəcəyim informasiyalar bunlardan ibarət idi. Söz yenidən sizdədir.